Noyabrın 20-sində gözlənilən hava şəraiti Bakıda. Videoya keçməzdən əvvəl videonu bəyənməyi unutmayın. Videonu hazırlamaq saatlar alsa da, videonu bəyənmək saniyələr alır. Keçək videoya. Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim cənub-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 3-6 dərəcə isti, gündüz 12-14 dərəcə isti olacaq. Bakıda gecə 4-6 dərəcə isti, gündüz 12-14 dərəcə isti olacaq. Atmosfer təzyiqi 761 mm civə sütunundan 758 mm civə sütununa inəcək. Nisbi rütubət 60-70% olacaq. Azərbaycanın rayonlarında əsasən yağmursuz, gecə və səhər saatlarında duman olacaq. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 1 dərəcə şaxtadan 3 dərəcədək isti, gündüz 10-15 dərəcə isti, dağlarda gecə 3 dərəcə şaxtadan 2 dərəcədək isti, gündüz 6-11 dərəcə isti olacaq.